Barkod, hər hansı bir malın Avropa nişanı, yəni əmtəə və istehsalçıların identifikasiya, fərqlilik şifrəsidir. Müasir dövrdə barkodlar bütün istehsal sahələrində istifadə olunur. Yəqin ki, tez-tez marketlərdən alış-veriş edənlər aldıqları məhsulun üzərindəki barkodu görməmiş deyillər. Hansı ki, kassaya yaxınlaşdığımız zaman həmin barkodun üzərinə tutulan şüa vasitəsilə malın qiyməti avtomatik olaraq hesablanır. Ağ-qara rəngli şaquli zolaqlardan ibarət olan bu şifrələmə sisteminin yaranması ötən əsrin ortalarına təsadüf edir. Barkod ilk dəfə 1948-ci ildə Amerikanın Drexel Universitetinin aspirantı Bernard Silver tərəfindən yaradılıb. Belə ki, yerli market şəbəkələrindən birinin sahibi universitet dekanlarından məhsul və onun nəzarəti haqqında avtomatlaşdırılmış hesablanma sistemi hazırlamalarını xahiş edir. Bunu eşidən Bernard Silver dostlarını da başına yığaraq müxtəlif markalaşdırma mexanizmləri tətbiq etməyə başlayır. İlk barkod sistemini onlar Morze əlifbası əsasında sahildə qum üzərində yaradırlar. Barkod 1972-ci ildə patentləşdirilib. Bir çox insanlar barkodun sadəcə qiymətləri hesablamaq üçün istifadə olunduğunu düşünür. Lakin bu heç də belə deyil. Barkod təbii ki, qarğıdan göründüyü qədər yalnız qiymət üçün bildirmək deyil. Bir barkodun daxilində məhsulun bütün özəllikləri, xarakteristikası gizlənir. Təbii ki, barkodların həddini artıq 20-dən artıq növü mövcuddur ki, müxtəlif kateqoriyalı, müxtəlif sahələrdə istifadə olunması üçün kitabxanalardan tutmuş supermarketlərə kimi, hər hansısa fabriklərdən istehsal olunan məhsullar üçün qiymətləri öncəki sistemə biz baxdığımız zaman qiymətlərin əllə işlənilməsi, məhsulların anbarlara işlənilməsi, bu proseslərdə insan faktorları iştirak edir. Lakin barkod vasitəsilə şirkətlər prosesi həm insan faktorunu aradan qaldırdılar, həm prosesi professional bir şəkildə idarə edirlər və sürətli bir şəkildə bu, eyni zamanda yalnız məhsulun qiymətini deyil, mağazanın idarə olunmasına gətirib çıxardır. Bəs görəsən, barkodların müştərilər üçün xeyri nədən ibarətdir? Müştəri tərəfindən həmin barkodlar bir növ əsasən brend məhsulların alındığı zaman istifadə olunur. Məhsulun hansı ölkəyə aid olduğunu, həqiqətən bu məhsulun orijinal olub-olmadığını müəyyənləşdirə bilər. Məhsulun brendli dərəcəsini, məhsulun nəsənci il, hansı tarixdə istehsal olunduğu, bir sözlə məhsul haqqında bütün məlumatlar kompleks olaraq, müştəri detaylı olaraq, özət olaraq həmin barkod vasitəsindən əldə edə bilər. Və bununla da artıq bugünkü dönəmdə yəni təcrübəli müştərilər saxta məhsullar almaqdan çox asan bir şəkildə qaçmış olurlar. Müasir barkodlar adətən 13 rəqəmli kodlaşdırma sistemi ilə nömrələnir. Barkodda qeyd olunan 13 rəqəm özündə ayrı-ayrı məlumatlar daşıyan 4 hissəyə bölünür. Belə ki, ilk 3 rəqəm istehsalçı ölkəni təmsil edir. Məsələn, Azərbaycanın barkod şifrəsi 476-dır. Qonşu ölkə Rusiyada bu rəqəm 460-469, Almaniyada 400-440, Çində isə 690-695 arasında dəyişir. Barkodda göstərilən növbəti 4 rəqəm istehsalçı şirkəti, digər 5 rəqəmli kombinasiya isə məhsulun kodunu bildirir. Sonuncu hissə, yəni yerdə qalan tək rəqəm isə barkodun cihaz vasitəsilə oxunmasını təmin edir. İlk vaxtlarda barkod anbarlarda yığılıb qalan mallar üzərində nəzarəti daha da asanlaşdırmaq məqsədi ilə istifadə olunurdu. Lakin zaman ötdükcə barkodun üzərinə düşən vəzifələr də çoxalmağa başladı. Hazırda ölkəmizdə 3 növ barkod sistemi tətbiq olunur. Bunlar Avropa Ticarət Nişanının qəbul etdiyi 8, 13 və 128 standartlardır. Bəzən barkodlar görməyə öyrəşdiyimiz standart formasından fərqlənə də bilərlər. Bu kimi hallarda isə çaşmaq lazım deyil. Belə ki, istehsalçı şirkətlərin dizaynerləri fərqlilik yaratmaq üçün malların üzərindəki barkodlarda öz məharətlərini göstərə də bilirlər. Sonda məlumat üçün qeyd edək ki, barkodlu məhsulun ilk satışı 1974-cü ildə baş verib. Həmin məhsulsa sadəcə 8 olub.